eləmişlər və hər kəs şəhid anası olmaq arzusunda olacaq. Kaş mən də övladım şəhid olaydı. O nə mənzərədir, o nə hanə səhnə olacaqsa onu hələ biz təsəvvür etmirik. Beləcə, amma mən bir onu bilirəm ki, bütün bu qələbələrimizin, bütün bu baş ucağımızın müəllifləri onlardır, yalnız onlardır. Şəhid qanları, şəhid canları. Qazilərə, qanı bahasına bunlar biz əldə elədik. Yenə də buna ləyaqət gərəkdi ki, Allah Taala bunu nəsib etsin. Yəni, bir ümmətə, bir xalqa, bir qövmə. Şükürlər olsun bu günlərə. Beləcə, mən hepinizi salamlayıram. Axşamınız xeyir olsun. Üzürlü hesab edin, mən mikrofonu aça bilmirdim. Mən Nağıl müəllim sizi, Aysun xanımı və burada qrupda Zoom proqramda iştirak edən hər bir kəsi salamlayıram. Hər bir kəsə öz minnətdarımı bildirirəm. Sizlərə öz təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bugünkü proqramı mənim oğlum, şəhid qəhrəman oğlum, şəhid Həsən Quliyev Səbuhiyə həsr etmişsiniz. Allah sizləri qorusun, Allah şəhidlərin ruhun şahat məkanı cənnət eləsin, qazilərə şəfa diləyirəm. Çox sağ olun. Sizin qarşınızda baş əyirik, diz çökürük, vallahi keç bilmirik necə təzim eləmək olar, şəxsən mən öz adıma deyirəm. Hər zaman, hər zaman bizimdəyik, könlümüzlə, qəlbimizlə.